Salam Şahin TV izləyiciləri, hər birinizi xoş gördük və bu gün Ağdam rayonunun Quzanlı ərazi nümayəndəliyinə gəlmişik və burada yol qırağı 6 sot məhəllədən ibarət olan bir məhəllənin içində gözəl bir evlə sizi tanış edəcəm. Dəyərli izləyicilər, təcili olaraq bu evimiz satışa çıxarıldı. Nəzərinizə çatdırım ki, bu evin də qiyməti çox super qiymətli. Hal-hazırda daxil olaq evimizin içinə, görək evimiz nə vəziyyətdədir. Hal-hazırda daxil olaq həyətimizin məhəlləsinə. Arxa hissəyə daxil olduğumuz zaman bizi bu cür belə bir əl evi qarşılayır. Gördüyünüz kimi belə bir tikili var və həyətdə meyvə ağacları var və evimizin arxa hissəsindən görünüşünü izləyirik hal-hazırda. Evimizin çöl hissəsinə fasadını kosmetika lazımdır dəyərli izləyicilər. İndi isə hal-hazırda daxil olaq evimizin deposuna. Gördüyünüz kimi evimizin böyük bir deposu var dəyərli izləyicilər və indi isə keçək evimizin içərisinə. Görək evimizin içərisi nə vəziyyətdədir. 9 pilləkən qalxdıqdan sonra evimizin foyesinə daxil oluruq gördüyünüz kimi. Evimizin foyesinə daxil olduğumuz zaman sol hissədə bu cür sanitar qovşaq bizi qarşılayır. Sanitar qovşağı tərk elədikdən sonra evimizin sol hissəsində yenidən belə bir mətbəx bizi qarşılayır. Əlbəttə ki, bu evi alan şəxsə mətbəx mebeli hədiyyə olunacaq, dəyərli izləyicilər. Nəzərinizə çatdırım. Və gördüyünüz kimi yenidən daxil olduq foyemizə və foyedən sonra böyük bir qonaq otağı var, gördüyünüz kimi. Və qonaq otağını tərk elədikdən sonra bu cür nə belə bir yataq otağı var, gördüyünüz kimi. Yataq otağını tərk elədikdən sonra burada əlavə bir dənə belə bir yataq otağı var. Və dəyərli izləyicilər, nəzərinizə çatdırım ki, evimizin hər bir otağında kombi sistemi var. Yəni evimiz kombi sistemi ilə də təmin olunur. Və dəyərli izləyicilərimiz, yenidən evimizin foyesinə çıxış elədiyimiz zaman sol hissəmizdə bu cür nə belə bir otaq var. Və hal-hazırda daxil oluruq otağımıza, görək otağımız necə bir vəziyyətdədir. Həqiqətən də çox gözəl bir otaqdır dəyərli izləyicilər. Və nəzərinizə çatdırım ki, bu evin qiyməti çox münasibdir. Bu saat Ağdam rayonunun Quzanlı ərazi nümayəndəliyində qupçalı olan evlər əlbəttə ki azdır və bu evin amma qupçası var. Evimizin kondisioneri də var, gördüyünüz kimi. Bu evlə bağlı kim bizə müraciət eləmək istəsə, bizim ekranda əlaqə nömrəmiz olacaq. Bizim o əlaqə nömrəsi ilə əlaqə saxlayaraq ev haqqında bütün məlumatları bizdən detallı şəkildə ala biləcəksiniz. Və izlədiyiniz üçün təşəkkür edirəm dəyərli izləyicilər. Və dəyərli izləyicilər, gördüyünüz kimi darvazadan içəri daxil olduğumuz zaman bu cürdə belə bir sanitar qovşaq var. Hal-hazırda orayla da sizi tanış eləyək. Gördüyünüz kimi dəyərli izləyicilər, evimizi tərk elədikdən sonra bax bu yola gəlirsiniz. Bu yola gəldiyin zaman sola yuxarı hissəyə qalxdığınız zaman birbaşa Quzanlıdan Xındıristana gedən magistral yolun düz kənarındadır bu evimiz. Muğam evinin düz qarşısında.